الركن الرابع من أركان الإيمان، الإيمان بالأنبياء والرسل عليهم الصلاة والسلام. İmanın rükünlərindən dördüncüsü Allahın göndərdiyi rəsullara və nəbilərə iman gətirməkdir. Nu'min bi'annahum 'abid la ya'budun rusul la yakzubun alayhim as-salatu was-salam. İman gətirir ki, onlar qullardır, ibadət olunmazlar və Allahın göndərdiyi rəsullar da yalanlanmazlar. Wa anna Allah arsalahum wa awha ilayhim. Allah Azze ve Celle onları gönderip ve onlara vahy etmiştir. Ve ayyadhum bil ayat. Allah Azze ve Celle onları delillerle, mucizelerle teyit edip güçlendirmiştir. Na'am. وأنهم أدوا الأمانة التي ائتمنهم الله سبحانه وتعالى. الله عز وجل أن onlara verdiği emaneti onlar hakkıyla yerine getiripler. ونصحوا الأمة أكمل نصح ونصح الأنبياء والرسل عليهم الصلاة والسلام. Ve en güzel nasihat eden Allah'ın gönderdiği peygamberler ve nebiler ki onlar ümmete en güzel şekilde nasihat ediblər. وبلغوا البلاغ المبين لم يكتموا شيئا. Ve en güzel şekilde en açık aydın şekilde hakkı beyan ediblər. Çatdırıblar və heç bir nöqtə qədər bir şeyi də gizlətməyiblər. Və cahadu fillah haqqa cihadi bəzəlu qayətəl cuhud və atu bi cəmi'in va'il cihad. Allah yolunda haqqı ilə cihad ediblər və cihadın bütün növlərini də həyata keçiriblər. Nu'min bihim və bimə ələmən Allah subhanə və teala min əsmaihim. Biz onların hamısına iman getiririk və Allah Azze və Cəllərin bizə adını xəbər verdiklərinin hamısına iman getiririk. Və sifatihim. Onların sifətlərinə də iman getiririk. Və ayət ləzi aydhum Allah subhanə və teala biha. Allah Azze ve Celle onlara gönderdiği mevzulara da iman getiririk. Ve cemi'il akhbar alleti ca'at anhum. Allah hakkında gelen bütün haberlere iman getiririk. Ve enne evvel enbiya Adem aleyhissalatu vesselam. İman getirir ki peygamberlerin en birincisi Adem aleyhisselamdır. Ve evvel ar-rusul Nuh aleyhissalatu vesselam. Nebilerin davulcusu en birincisi Adem aleyhisselam, peygamberlerin de resullerin de en birincisi Nuh aleyhisselamdır. Hatemel enbiya ve rusul nebiyena Muhammed aleyhissalatu vesselam. Nebilerin ve Resulların da sonuncusu Muhammed sallallahu aleyhi ve sellem. Men idda'a nubuwwa aw ar-risala ba'd mawti an-nabi sallallahu aleyhi ve sellem huwa wallahi kadhib wa kafir kufran akbar nasallahu aleyhi ve sellem wallahu a'lam. Kim Muhammed sallallahu aleyhi ve sellem'den sonra nebilik veya resulluk iddiasında olarsa o hem yalancıdır ve hem de büyük küfür etmiş bir kafirdir. Düzünü Allah bilir.